Göyçayda qoyun sürüsünün altında qalaraq öləm Səməndər Məmmədov muğənnidir. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, Səməndər Məmmədov uzun müddət Göyçayda muğənnilik edib. Qeyd edək ki, hadisə rayonun Şəhadat kəndi ərazisində qeydə alınıb. Belə ki, kənd sakini 1938-ci il təvəllüdlü Səməndər Məmmədov Qəhvənsürüsünün altında qalaraq yıxılıb və xəsarət alıb. Göyçay rayon mərkəzi xəstəxanasına çatdırılan 82 yaşlı şəxs orada vəfat edib. Allah rəhmət eləsin.